Cabir Novruz Mədəniyyət Fondu və Azərkitabın birgə təşkilatçılığı ilə Azərkitab Kitab Mərkəzinin nəzdində fəaliyyət göstərəcək Cabir Novruz Poeziyevinin açılışı oldu. Açılış Zoom video konfrans tətbiqi vasitəsilə onlayn təşkil edildi. Tədbir iştirakçıları Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, əməkdar incəsənət xadimi, xalq şairi Cabir Novruzun həyatı və yaradıcılığından ətraflı söz açdılar. İctimai əsaslarla yaratdığım bu qurum gələcəkdə Poeziyevinin daha da deməli gözəl tədbirlər keçirməsinin inkişafında çox böyük rolu olacaqdır. Hesab edirəm ki, bugünkü Poeziya evinin deməli evində keçən görüşlər gənclərimizin maariflənməsinə, onların gələcəkdə dünya görüşünə artılmasında böyük xidmətləri olacaqdır. Xatırladaq ki, xalq şairi Cabir Novruz 1933-cü il mart ayının 12-sində Xızı rayonunun Upa kəndində doğulub və 70 yaşında vəfat edib.